Prezidentliyə namizədlər arasında televiziya vasitəsilə yayımlanan ilk debat 1960-cı ildə Respublikaçı vitse-prezident Richard Nixon və Massachusetts ştatından demokrat senator John Kennedy arasında keçirilib. Kennedy-nin təcrübəli Nixon-a qarşı parlaq çıxışı seçkinin nəticələrinə öz təsirini göstərdi və Kennedy az fərqlə qələbə qazana bildi. Ekspert Jeremy Meyer debatların məhz buna görə əhəmiyyətli olduğunu deyir. Bununla prestij yaradılır. Əgər daha təcrübəli bir şəxslə bərabər səviyyədə dayana bilirsinizsə, debatda məhz bu gözə çarpar. 1976-cı ildə prezident Gerald Fordun demokrat Jimmy Carterla debat zamanı Sovet İttifaqının Şərqi Avropada nüfuzunun olmaması haqqında səhvi ona baha başa gəldi. Sovet İttifaqının Şərqi Avropada nüfuzu yoxdur. Carter Fordun bu səhvindən yapışdı və artıq əzilmiş Ford namizədlər arasında az fərqin olduğu seçkidə məğlub oldu. Georgetown Universitetinin professoru Steven Wayne bu misalla debatların əhəmiyyətini vurğulayır. Prezidentlik debatları namizədlər arasında fərqin az olduğu vaxt böyük əhəmiyyətə malik olur. İnsanların çoxu hansı namizəd dəstəkləyəcəklərini müəyyən etmək üçün debatlara baxır. 4 ildən sonra Carter yenidən seçilmək üçün yarışlarda ondan daha yaxşı çıxış edən respublikaçı Ronald Reagana məğlub oldu. Qubernator Reagan yenə də həmişə olduğu kimi bu təklifin əleyhinə çıxır. Siz yenə də eyni şeyi təkrar edirsiniz. Reaganın onlar arasında yeganə debatda son sözü debatlar üçün bir standart yaratdı. Fikrimcə, biz qərar verərkən özümüzdən bunu soruşmalıyıq. 4 il əvvəllə müqayisədə indi vəziyyətimiz daha yaxşıdırmı? Jeremy Meyer'in sözlərinə görə son illər namizədlər əsasən daha çox səhvə yol verməmək haqda düşünür. Debatların sanki tonu zəifləyir. İnsanlar debatlara əvvəl kimi çox baxmır. İndi bəlkə bu dəyişə bilər. Çünki adamlar televiziyada canlı yayımda debata baxmadığı üçün səhvə yol verilsə, onlar sonradan bunu ya Facebook, ya da YouTube-da görə bilərlər. Seçki üzrə təhlilçilər hər iki namizəd üçün prioritet məsələlər ortaya qoyulduğuna görə, Clinton və Trump arasında ilk debatın kampaniya tarixində ən çox baxılan debatlardan biri ola biləcəyini düşünür.